Baxın, baxın, görün bizdən nə, bizi görün nə günə qoyurlar. İkinci Qarabağ müharibəsi qazisi Qadir Cəfərov 50-liyin təyini mərkəzinin binası içində qolunu ülgüclə kəsərək özünə xəsarət yetirib. Polis əməkdaşları tərəfindən müdaxilə nəticəsində ülgüc qazinin əlindən alınıb əraziyə təcili tibbi yardım çağırılıb. Baxın, baxın, görün bizdən nə, bizi görün nə günə qoyurlar. 50 dolu çək əlimi. Baxın da, baxın, görün nə günə qoyurlar. Xatırladaq ki, 2-ci Qarabağ müharibəsində iştirak etmiş Qadir Cəfərov dəfələrlə aidiyyatı qurumlar qarşısında ona 50-lik təyinatı verilməməsi və aylıq müavinət ala bilməməsini bildirərək etiraz aksiyaları keçirib.